bana demişti öyle bir şey, çişine geleceğim. Öyle bütün günlerim geldi, dönemlerim geleceğiydi, saat 4'de 5 akşam çatacaktı. Akşam saat 8 idi, haber geldi ki düşüklər Nadir Əminlə Minyaya. Cəmisi bir həftə idi, bir də kursa getirdi, sonra bir həftə də işə çıxırdı. Çağıva çox dindar adamıdır, çox xeyrxalq adamıdır. Çox təəssüf bu erməni vandalizmini bastırdı. Qurbanın bir də mənim qardaşım oldu. Çox həyəcanlıyam, söz tapdıra bilmirəm. Allah hər ikisinə rəhmət eləsin. Nadir də çox gözəl oğlanıdır, çox istiqanlı adamdır. Onlar uşaqlardan dostuzlar. Və bir yerdə girdilər, işə bir yerdə də getdilər. Axırları da belə oldu.